Derdimi demeli adam yoktur. Hiç her adam müracaat ettiren, cevap veren yoktur. Bir tane şifayı mektubla, ele mektubla ele başalladırlar, başallatız olur ki ele arkan olun. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Zərbəliv İnqilab bəyin sözlərinə görə 2015-ci ildə Sabunçu rayon Zabrat qəsəbəsində oğlunun yaşadığı kirayə evin ərazisindən oğluna məxsus olan avtomobil naməlum şəraitdə oğurlanıb. Məsələ ilə əlaqədar Sabunçu rayon 15-ci polis bölməsinə müraciət edib. İnqilab bəyə istintaq davam etdiyini və axtarışların davam etdiyini bildiriblər. Uzun illərdir ki, avtomobilindən bir xəbər ala bilməyən İnqilab bəy avtomobilinin tapılıb ona qaytarılmasını xahiş edir. Mən Zərbəliyev İnqilab Mürvətoğlu Şirvan şəhər Əzəm küçəsində yaşayıram. Mənim oğlumun 2015-ci ildə oğlumun maşının 05845 nömrəli 06 markalı maşının içərisində mermeyvə dolu gecə oğurlayıblar. 2015-ci ildən bu günə qədər mən Sabunçu rayonu polis idarəsinin 15 nömrəli bölməsinə müraciət etmişəm. Hər dəfə axtarırıq deyiblər. Nazir Usubov müraciət edəndən sonra məni Daşlar Nazirinə dəvət etdilər və sizin mənim başımın tapılacağını deyib arxayın etdilər məni. Lakin iki dəfə oğurlar tapıldığı halda polislərin dediyinə görə Cənab Nazir Vilayət Eyvazov keçmiş 15 nömrəli polis bölməsinin rəisi İlham Əhmədov mənə deyir ki, oğurlar tapılıb. Sabunçu rayon 5-ci polis bölməsinin rəisi İlham Əhmədov dedi, oğurlar tapılıb, istintaq gedir. Lakin bir neçə dedi, hətta onu dedi ki, oğurlar özü etiraf edir ki, mermeyvə olub içərisində satmışıq, yemişik. Maşını da biz aparmışıq, dağıdmışıq, satmışıq. Lakin üstündən bir neçə həftə keçəndən sonra mən yenə müraciətində deyirlər ki, oğurlar imtina edirlər ki, maşını biz aparmamışıq. Buna baxmayaraq mən bundan sonra dəfələrlə Cənab Prezident İlham Əliyevə, birinci vice-prezident Mehriban xanıma, Daxişlər Nazirinə dəfələrlə müraciət etməyimə baxmayaraq bugünə qədər heç bir müsbət cavab ala bilmirəm. 5 ildən çoxdur ki, axtarılır. Bunu da nəzərinizə çatırım ki, mənim oğlumun 3 dənə körpü evladı. Onlar, mən pensioner. Oğlum hal-hazırda işləmir. 3 körpü uşağı ilə mən də saxlaya bilmirəm, dolana bilmirəm. Sizdən xahişim odur ki, mənim oğlumun maşını tapıb ona qaytarasınız, o körpələrin böyütsün. Mənim xahişim, yeganə bir xahişim var. Xahiş edirəm, mənim oğlum maşını tapıb qaytarası o halənin körpələrin dolandırsın, bizi bu zulümdən qutarasız.